Dostlar, yenə Milli Məclisə gedirəm. Keçən dəfə bildiyiniz kimi Milli Məclisin qabağına qozlar düzmüşdüm. Və belə bir aksiya var idi ki, hər deputata bir qoz. Məndə olan məlumata görə bu qoz söhbəti bəzi deputatların xətrinə dəyib. Ona görə də bugün öz səhvimi düzəldəcəm. Gedirəm Milli Məclisin qabağına, gördüyünüz kimi, xiyar düzməyə. Bu dəfə xiyar düzəcəm. Sual yarana bilər ki, ay mehman, bəs xiyar hara? Deputat hara? Məsələ odur ki, bax, bu parlamentdə oturan bəzi deputatlar xalqın problemlərini dilə gətirməkdən başqa hər cür xiyar söhbətini dilə gətirib danışırlar. Ona görə də düşünürəm ki, xiyar daha məqsədə uyğundur. Gəlin.